Hərbi xidmətə çağırışdan boyun qaçırma hallarına qarşı dövlət qurumları tərəfindən birgə mübarizə davam etdirilir və bu istiqamətdə prokurorluq orqanları tərəfindən kəsərlə tədbirlər həyata keçirilir. Belə ki, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən prokurorluq orqanlarında 2023-cü il ərzində müddətli həqiqi hərbi xidmətə çağırışdan boyun qaçırma halları ilə bağlı daxil olmuş materiallar əsasında araşdırma aparılıb. Qeyd olunan faktlarla bağlı 20 halda Cinayət məcəlləsinin 321.1 və 321.2-ci maddələrlə cinayət işləri başlanılaraq ibtidai istintaqa aparılıb və həmin işlərdən altısı baxılması üçün aidiyyəti üzrə məhkəmələrə göndərilib və digər işlər üzrə hazırda ibtidai istintaq tədbirləri davam etdirilir. Bundan başqa, hazırki vaxtda 125 nəfərin müddətli həqiqi hərbi xidmətə göndərilməsi üçün aidiyyəti idarə və şöbələrə təhvil verilib və digər materiallar üzrə araşdırmalar davam etdirilir. Müddətli həqiqi hərbi xidmətə çaq başdan boyun qaçırma hallarına qarşı kompleks mübarizə tədbirləri bundan sonra da davam etdiriləcək.